özlərindən fason açırlar. Bizim misal imkanımız yoxdur almağa. Məcburam ki, hamın kimi istəyirəm bizim uşaq da giyinsin də. Lax, borç xərc edib almalıyıq, neyiniyik. Yeni dərs ilinin başlamasına bir neçə gün qalmış, valideynlər yenə ötən ilin məktəbli geyimini qatlayıb kənara qoyub, yeni geyim seçməyə gəliblər. Vahid məktəbli forması deyilsə də, bu geyimlər hər il dəyişdirilir. Bakı tikiş evinə gələn valideynlər deyir ki, hər il məktəbli geyimini dəyişməyə ehtiyac yoxdur. Yəni, buna nə ehtiyac var ki, hər ildə? Sadəcə uşaqlar böyüyür, məcbur almağa da, böyüdüklərinə görə. Amma belə, yəni, dəyişməsə daha yaxşı olar. Təhsilə daha önəm versələr, təhsildə yeniliklərə yol açsalar, daha yaxşı olar, nəinki formaları dəyişməkdənsə. Bakı tikiş evinin hazırladığı uzun qol və qısa qol köynəklərin qiyməti 15, şalvar və ətə isə 25 manatdan satışa çıxarılıb. Tikiş evinin satış şöbəsinin müdiri Etibar Əzimov çəkilən xərcləri nəzərə aldıqda qiymətin münasib olduğunu deyir. Valideynlər isə bununla razılaşmırlar. 17 manat ancaq parçanın qiymətidir. Və bunun tikişin elə bir ki, əmək haqqı var, sonra vergi var. 18%. 25 manatdan 18% ƏDV ödənilir. 40 manatdırsa, 40 manat dəstin. 7 manat bunun ancaq ƏDV-sidir. Qalır 33 manat. Yəni bizdə qiymətlər çox ucuz. Çətindir də. Mən dedim elə ki, bəlkə məktəbdən verərlər, orada da yoxdur elə bir şey. Bizlər verilmir. Məcburuq ki, neyini axır almalıyıq. Sizinki 80 manat pul eləyəcək, 40-40. Görə indi elə o alınacaq ya yox. Elə böyük ki, mənə baxa gəldi keçənkinə. Şalvar koftaya 45 manat verdik. Keçənki ilə bu ilkinin arasındadırsa bir 20-30 manat fərq var. Övladlarına diqqətlə yeni forma seçən valideynlər bu ilki geyimlərin keyfiyyətindən də narazıdırlar. Əvvəlkilər yaxşı idi da, keyfiyyəti yaxşı idi. İndikilər nə bilim, elə bir ki, tamam başqa cürədir. Keyfiyyət məni qane etmədi bir sözlə. Başqa mağazalarda satılan mallar da yəni heç keyfiyyətli deyil, belə deyim. Tikişlərində problemlər var, əyri tikiş, varatniklərin düzgün olmaması. Etibar Əzimov isə deyir ki, bu il məktəbli geyimləri daha keyfiyyətli parçadan tikilib. Nazirlər Kabinetinin təsdiq olunmuş qərarinə əsasən yeni məktəbli formalarının parçaları əvvəlkindən fərqli olaraq təbii materiallardandır. Məsələn, bütün köynəklər, polo köynəklər 100% pambıq parçadandır. Şalvarlar və ətəklər, onlar da 60% yun, 40% polyesterdir. Bu materialları biz, demək, Türkiyədən və Belarusiyadan alırıq. Satış şöbəsinin müdiri bildirib ki, bu il Azərbaycanda məktəbli formaların istehsalı ilə 5 sənaye müəssisəsi məşğuldur. Bunlar Bakı Tikiş Evi, Bakı Tekstil Fabriki, Gilan Tekstil, Black Rooms və Alliance Tekstil şirkətləridir. Nazirlər Kabinetinin qərarı ilə 2011-ci ildən etibarən ölkədə vahid məktəbli formasından istifadə olunur. Bu qərarın məktəblərdə sosial bərabərliyin təmin olunması, şagirdlərin bir-birindən maddi vəziyyətə görə fərqlənməsinin qarşısının alınması məqsədi ilə alındığı bildirilir. Sentyabrın 11-də Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva mediaya müsahibəsində bütün məktəblərdə vahid məktəbli formalarının 3 il qüvvədə qalacağını deyib. Ötən ildə Nazirlər Kabinetinin Dövlət Ümumi Təhsil Müəssisəsi təhsil alanlarının geyim formalarının təsvirlərinin təsdiq edilməsi haqqında qərarına əsasən orta məktəblər üçün geyim formaları təsdiq edilmişdi. Qərara görə 2022-2023 tədris ilində məktəb hansı rəngi seçibsə, 3 il müddətində həmin rəngdən istifadə etməli idi. Amma aradan 1 il keçdikdən sonra bir çox məktəbdə məktəbli formaları dəyişdirilib.